Hanımlar ve canablar, söz gelsin, başlıyor. Karşılayın, verilişin aparıcısı Müşfik Şahverdiyev. Akşamınız xeyir olsun, əziz tamaşaçılar, ekran başından bizi izleyenler. Sözün hakim olduğu söz gəlsin meydanında xoş gördük sizləri. Bugün yenə də sizlərlə bərabər həyəcanlı, maraqlı anlar yaşayacaq. Bugün yenə də iki komanda üz-üzə gələcək. Bugün iki komanda söz deyəcək. Amma birinin sözü kəsərli olacaq və birinin sözü Offside mağazalar şəbəkəsindən ona bol-bol hədiyyələr qazandıracaq. Topsan boyalarının baş sponsorluğu ilə söz gəlsin, başlayır. Komandalarımızı dəvət edirəm, buyursunlar, intellektual komandası. Və bəyazim komandası buyursun. Kapitan biraz çok narazı geldi ki. Bayağızım, dur bayağızım. Gən tanış olaq hele bayağızım komandasıyla. Sen gözüyüm, ben Sevinç Bayağız. Sevinç Bayağız, siz şakirlisi olsun? Yok, şakirli ama büyük şakirli olacağım. Ay can, bu günler əla. Biz şakirini çok severik. Zarafat her şey bir qırağa qalsın. Salamlayıram sizleri. Bizim komandanın adı Bəyazım komandasıdır. Bəyazımdır. Bəli. Mən müğənni Sevinç Bəyaz. Bəli. Mənim həmkarım, canım, ciyərim. Lətafət Məhərrəmli. Gözəl müğənni. Mənim saç ustam. Həm də rəssamlığı var. Mehman. Modelyerimiz Fikrət. Əla. Mən hamınızı salamlayıram, bizim sənətçi dostlarımızı və keçirəm bu tərəfə. Nicat, siz nə işlə məşğulsunuz? Mən məktəbi qutarmışam, hal-hazırda orta məktəbi? Xeyr, peşə liseyini. Yeganə xanım. Aysevən xanım? Bəli. Aysevən? Bəli, Sevən. Aysevən. İlk dəfədir bu adı eşidirəm. Aysevən xanım. Gözəl addır. Çox sağ olun. Sizin adınız da nə idi? Elvin. Bunlar tələbədir, iki xanım. Yeganə xanımla Aysevən xanım tələbədir. Hansı universitetdə oxuyursunuz? Azərbaycan Dövlət Pedagoji Universitetində. Pedagoji Universitetində? Azərbaycan Dillər Universiteti. Dillər Universitetinin tələbəsi. Bəli. Bəs siz? Mən qutarmışam turizm üzrə, kollec. Turizm üzrə, kollec. Belə deyək də, tələbələrsiniz. Bəli. Demək, bu gənc tələbələr bizim sənət ulduzlarımızla görüşə gəliblər. Görək, indi hamınızı komanda yaxşı maraqlı söz deyib, yaxşı hədiyyələr qazanacaq. Mən bura dəvət edirəm Sevinç xanımı və Nicat. Deməli, Sevinç xanım, sizin göz olsayım. Demək, biz... Onu da qeyd edim ki, Sevinç xanımla Lətafət xanım bura bilirsiniz nə ilə gəlib? Gəmi ilə. Neçə saat? Hardan? 4 saat yarım bugünləri gəlmişik, gəmidən düşmüşük, gəlmişik, çəkib. Birbaşa bura. Birbaşa siz, bura. Siz bir dənə onun açıqlamasını neft daşlarındaydınız. İstəyərdim ki, o açıqlamaya Lətafət xanım versin. Hə, Lətafət xanım. Biz möhtəşəm bir təklif aldıq. Cilov adası deyirik və neft Cilov daşları. Adası. 2 gün möhtəşəm konsert oldu orada. Gedəndə vertolyotla getmişdik. Qaydan zaman gəmi ilə hava. Hava biraz yaxşı olmadığından biz artıq gəmi ilə gələsi olur. Çox maraqlı oldum. Yaşasın Azərbaycanımız, Azərbaycan neftçisi. Neftçilərimiz. Yaşasın bəli neftçilərimiz. Çox maraqlıdır. Doğrudan mən şəxsən çox istəyərdim belə bir tədbirə getmək. Biz təklif almışıq, mən sizi inşallah istəyərdim aparaq özümüzü. Yes, mən də gedəcəm neftdaşlarına. Doğrudan mən dənizdən nə qədər qorxsam da dənizi çox sevirəm. Çox istəyərdim neft daşlarında olmaq, o ətrafı görmək. İnşallah bir gün bərabər gedəcək. İnşallah.
Demək, sadə oyunun şərtlərini deyim ki, biz şəhərə çıxıb 100 qarşımıza keçən insana sual veririk və o suala uyğun olaraq aldığımız cavabların içərisinin 6 ən populyarını lövhəyə yerləşdiririk. Mən inanıram ki, bu suala Sevinç xanım həmən cavab verəcək. Adaya düşsəniz, yanınızda nəyin olmağını istəyərdiniz? İlk öncə adaya düşsəm, yanımda dostumun olması. Nəyin olmağını istəyərdiniz, siz dostunuzun olmağını istəyərdiniz? Gəlin baxaq, görə bu cavab var, yoxsa yox? Əzim, mən deyirəm ki, adaya düşsəniz, yanınızda nəyin olmağını istəyərdiniz? Kimin yox? Buyurun, Sevinç xanım. Əlbət ki, telefonum birinci növbədə. Çünki şak-şak-şak-şak-şak şəkillər çəkmək lazım. Ha, yəni heç kimə zəng vurmazdınız ki, belə adaya yox, düşünürəm. Yox, eyni edirəm zəng vurmağı. Adada ola bilsin, həmin internet yoxdur, kimsə... Axır əvvəl gəlib çıxacam da. Kimsə gəlib tapacaq. Gəmi bizə işləyir. 4300 dənə şəkil çəkmişsiniz. Gəmi bizə işləyir də, gəlib gedəcəm. Olsun, görək. Adadan bu dəqiqə gəlmiş bu xanımın cavabı doğrudur, yoxsa yanlışdır? Baxaq görək, telefonumun olmasını istəyərdim. Ən birinci, ən populyar cavab. Bəli, bu o deməkdir ki, biz Bəyazım komandası ilə davam edəcəyik. Buyurun, yerlərinizə rəhmət olmasa. Bəli, Lətafət xanım, adaya düşsəniz yanınızda nəyin olmağını istəyərdiniz? Təbii ki, xanımlar, birinci mən fikrimdir. Amma bir şey deyəcəksiniz, ha? Tamam, güzgü də gözəlliyə aid. Pomada, güzgü. Daraq. Güzgü, dodaq boyası adaya düşsəndə. Yəni, xanımlar hər zaman gözəlliyini qoruduqları üçün, yəni, qoruduqlarını nəzərə alsaq, onlar adaya da düşsə belə, balıqlara, delfinlərə, cüzülərə, həşəratlərə özünü göstərmək üçün yenə də onlar özlərini bəzləyirlər. Gəlin baxaq, görə bu cavab var yoxsa yoxdur? Lətafət xanım, yoxdur bu cavab. Mehman. Buyurun. Adaya düşsəniz yanınızda nəyin olmasını istəyərdiniz? Təbii ki, sağ qalmaq üçün silah olmalıdır. Silah? Bəli. Konkret hansı silahdan söhbət gedir? Bıçaq ya xəncər kimi bir şey. Bir dənəsini deyəcəksiniz? Bıçaq olsun. Yanınızda bıçaq olmasını istəyərdiniz? Yaxşı, baxaq görə bıçaq var yoxsa yoxdur? Kirət. Adaya düşsəniz, yanınızda nəyin olmasını istəyərdiniz? Bilirsiniz, adada yaşamaqdan ötəri isinmək lazımdır, sonra nəyisə bişirmək lazımdır. Da? Ona görə alışqan, ya nəyisə yandırıcı bir şeydir, ya kibrit, alışqan üçün belə bir şey olsa... Kibrit, hə, alışqan, kibrit, alışqan olmasını istəyərdiniz. İstəyərdiniz. Bəli, baxaq görə bu cavab var yoxsa yoxdur? Var. Var. Var, qardaşım, var. Amma sizə deyim ki, çox çətin şeylər dövrürdü. Əslində, elə şeylər cavablardır ki, asandı, sadəcə biraz düşünmək lazım. Necə ki, kibrit tapdınız. Adaya düşsəniz, yanınızda nəyin olmasını istəyərdiniz? Ən azından saadımın olmasını istəyərdim ki, baxasınız ki, saat neçədir, vaxt necə gedir. İndi bu dəqiqə görəsən, saat neçədir. Məntiq etibarilə mən də fikirləşirəm ki, düzdür. Amma bu cavabın lövhədə olub-olmamağını deyə bilmərəm. Gəlin baxaq görə, var bu cavabı yoxsa yox? Deyəm də. Yoxdur. İntellektual komandası. İndi deməyim də. Sizin bir cavab vermə haqqınız var. Adaya düşsəniz, yanınızda nəyin olmasını istəyərdiniz? Mən belə düşünürəm ki, adaya düşəndə insan ac qalmamaq üçün yemək. Yeməyin olması. Yeməyin olmasını istəyərdiniz? Bəli, yeməyin olmasını. Hər sağın. Ərsaq. Heç nə eləmirsən, oturursan gözləyirsən ki, yemək olsaydı yərdim. Yəni, bir ərzaqın olması. Yaxşı, qəbul edirik. Gəlin, baxaq, bu cavab var yoxsa yox? Varsa söz gəlsin. Qurban, siz
bir yerə yığışanda dəqiq fikir idi ki, bu intellektual qoyaq bu komandanın adı? Yəni, ac qalmamaq üçün ən azından yemək də lazımdır. Su da ola bilərdi, su. İkinci mərhələyə başlamışdan əvvəl istəyirsiniz, boş qalan xanaları açaq. Açmaq istəyirik, görək maraqlı. Yaxşı. Gəlin, baxaq, görək, üçüncü populyar cavab nə idi? Ən gözəl bir fikirdir, baxaq. İndi baxaq, dördüncü görək nədir? Sadəcə gecələmək üçün, yatmaq üçün, çadır olmasının daha vacibdir ki, heyvanlardan qorunmaq üçün. Gəlin, beşə baxaq. Bayaqları siz dediniz, mən hələ ipucu da verdim ki, alətlərin adını deyin. Bıçaqdan çox orada ağaclardır, filanlar nəsə qırmaq üçün balta daha lazımdır. Amma demədiniz. Dediniz bıçaq, aləti dəqiq dedim ki, deyin, bıçağın üzərində qaldı. Ən az verilən cavab görə hansıdır? Birinci mərhələmiz başa çatdı. Birinci mərhələnin qalibləri Bəyazım komandası oldu. Sopsan boyaları yenə bir yeniliyə ilk imzasını attı. Belə ki, Sopsan rəngləndirmə sistemi ilə siz vaxtınıza qənaət edərək 20 deyil, 10 deyil, cəmi 5 dəqiqəyə istədiyiniz rəngi kataloqdan seçirsiniz. Kompüter vasitəsilə elə yerində, mağazadan ayrılmadan cəmi 5 dəqiqəyə əldə edirsiniz. Ən əsası da odur ki, rəngli boyaların bir çoxunu siz ağ rəng qiymətlə əldə edəcəksiniz. Sopsan, dünya boyandıqca gözəldir. Offsite mağazalar şəbəkəsindən siz bütün növ məktəb və ofis ləvazimatlarını əldə edə bilərsiniz. Offsite mağazalar şəbəkəsində sizə təqdim olunan ekoloji təmiz, Oyal markalı məktəb ləvazimatlarını uşaqlar hər zaman sevə-sevə istifadə edir. Asis markalı ofis ləvazimatları isə müasir ofislərin olmazsa olmazıdır. Əziz xanımlar, Offsite mağazalar şəbəkəsi sizləri də unutmayıb. Burada siz Quix elektrik avadanlıqlarını, Frauzen alman markalı mətbəx əşyalarını, həmçinin sil-sil təmizlik məhsullarını da əldə edə bilərsiniz. 3w.offsite.com saytından onlayn sifarişlərinizi verə bilərsiniz. Offsite mağazaları şəhərimizin müxtəlif yerlərində var. Ekranda gördüyünüz ünvanlara müraciət edin, məhsullarımızdan əldə edin. İkinci mərhələdən qısa bir məlumat verim. İkinci mərhələdə xallar ikiyə vurulur. Yəni, açılan xanalarda yerləşən xallar ikiyə vurulur. Odur ki, bu mərhələdə daha aktiv olmaq lazımdır. Mən bura dəvət edirəm Yeganə xanımı və Lətafət xanımı. Aha, eyni qaydadır yenə də. Lətafət xanım, hazırsınız? Bir sual, 6 populyar cavab var. Düyməni ilk basan adam suala cavab verəcək. İnsan soyuqlayanda qrip soyuqlayanda xalq təbabətinə görə ən məşhurların yenə deyirəm, ən populyarlarını axırlayacaq. Xalq təbabətinə görə nə etmək lazımdır? Zoğallı çay. Baxaq görə var bu cavab, yoxsa yox. Birinci xananı açdıqları üçün Lətafət xanım, biz intellektualla davam etməli olacaq. Buyurun yerənizə. Aysevən xanım, soyuqlayanda xalq təbabətinə görə nə etmək lazımdır? Təbabətinə görə bankalamaq, banka qoymaq. Küpə? Küpə, bəli. Kürə, küpə. O, belə qırmızı-qırmızı yerləri qalır, lopa-lopa. Görürsən ki, olar. Görəndə də, buna, sən nə pis soyuqlayıbsən. Qaraldısa, sən ölümcül vəziyyətdə imişsən. Qızartı oldu, belə normal imişsən. Laf belə az oldu, deyirlər ki, yax, sənə o qədər də bədəndə soyuq dəymə yoxdur. Yüngül imiş. Görək, küpə var yoxsa yox? Küpələmək.
hədiyəli küpə. Ləman xanım sizin hədiyənizi gətirdi. Buyurun. Bu rəngi? Üz qırxan çıxsa verərsiniz mənə. Bu, buradan, buradan. Qəhvə üyüdən. Qəhvə üyüdən. Aha, xeyirli olsun. Elvin. Bəli, işləyirəm, buyurun. Soyuqlayanda xalq təbabətinə görə nə etmək lazımdır? Ayaqları isti suya qoymaq lazımdır. Ayaqları isti suya qoymaq. Biraz bəkdən dinlə də. Ayaqları isti suya qoymaq lazımdır. Ayaqları isti suya qoymaq lazımdır. Ayaqları isti suya qoymaq lazımdır. Varsa bu söz, söz gəlsin o zaman ekrana. Amma əslində doğrudur ya, doğru cavabdır bu. Ayaqları suya qoymaq. Amma bizim ən məşhur bildiyimiz cavab görürsünüz ki, 6 populyar cavabın arasında daxil olmayıb. Soyuqlayanda xalq təbabətinə görə nə etmək lazımdır? Dərman içmək. Dərman içmək xalq təbabətidir. Qəbul edək? Masaj etmək, yəni oxalamaq. Oxalamaq. Bəli, oxalamaq. Bədəni oxalamaq. Oha, yoxalama. Ha. Görə, var bu cavab? Soyuqlayanda xalq təbabətinə görə nə etmək lazımdır? Adətən yodluyurlar. Arxanın kürəyi yodlamaq. Kürəyi yodlamaq. Dama-dama eləyirlər. Dama-dama deyirlər ki, göl olar. Düzələrsən, özlə yerərsən. Kürəyi yodlamaq. Görə, var belə bir cavab yoxsa yoxdur? Xalq təbabətində. Varsa söz gəlsin. Aysevən xanım, soyuqlayanda xalq təbabətinə görə nə etmək lazımdır? Doşab. Doşab yemək. Baxaq görə var bu cavab, doşab cavabı. Varsa söz gəlsin. Demə belə. 69 hal 2-yə vurulanda 138 edir. Səhv eləmirəmsə. Bu 138 halı siz asanlıqla götürə bilərsiniz. Öz halınızın üzərinə yükləyə bilərsiniz. Bir cavabla o xanalardan birini açmaq lazımdır. Xalq təbabətinə görə nə etmək lazımdır, nə edirsiniz? Yemək, sirkə də olurlar, yemək də olurlar. Buyurun, Sevinç xanım. Bizim zənnimizcə isti xəmir xörəkləri, isti yeməklər, ərişdə də ola bilər, düşbərə də ola bilər. Borş da ola bilər. Gəncəllər demişkən, qaşqəngəli də ola bilər. Qəbul eləyək? Konkret cavab nə olur? Sirkə deyirdim. İsti xəmir xörəkləri. Görək, var bu cavabı yoxsa yoxdur? Halınız özünüzə qaldı. Götürmə şansları vardı, amma götürə bilmədilər. Maralısı açaq. Görək, xalq təbabətində başqa nələr var imiş ki, sizin yadınıza düşmədi. Çox, çox azan. Biz orjinal açırlar, amma spola. Gəlin, üçüncü populyar xananı açaq. Gəlin, altını açaq. Ən az deyilən. Bu dördüncü xana bilirsiniz nədir? Açaq bir dənə dördüncü xananı. Dördüncü xana sirkə istəyirsiniz. Sirkə anıza belə görmüşsünüz. Yəni, mənə çatmadım, mən saxlamış. Mən istəyirəm ki, indi də istifadə olunur sirkə. Daha çox tez qızışdırır bədəni. Bəli, ikinci mərhələmizdə başa çatdı. İkinci mərhələnin qalibi intellektual komandası olacaq. Üçüncü mərhələmizə başlayırıq. Bu mərhələmiz əksinə oyun adlandırılır. Yəni, bu dəfə biz ən az populyar olanı tapmalıyıq ki, ən çox hal qazanaq. Yuxarda yəni, yerləşən cavablar ən populyar cavablardır, yəni, indi verəcəyim suala uyğun olaraq. Amma aşağılarda, təbii ki, ən az deyilənlərdən.
Ən az deyilənləri tapanda biz inandırım ki sizi 5 ilə 6-cı xananı aça bilsəniz, orada 100, 150, 200 belə xallar var. Bir xanada, deyim sizə. 4 də pis deyil, amma təbii ki 3, 2, 1 olan xalları çox azdır. Qadınlar yorğun olanda nəyi etmək istəmir? Hər hansıdan bir cavab alacaq. Buyurun fikirləşin. Yəni hər komandadan bir cavab alacaq. Bir cavab. İşlər görmək istəmir, o məşhur ola bilər, o məşhurdur. Amma bizə az cavab. Hər komanda bir cavab verəcək. Ən az verilən, yəni ki, ən az populyar olan cavabı axtarır. Qadınlar yorulanda, yorğun olanda nəyi etmək istəmir? Nə etmək istəmir qadınlar? Yorğun olanda. Telefonu söndürmək istəmək, heç müəllim olmasın. Yox, yox, yox. Qadınlar yorğun olanda... Nə bilmək? Başqa nə ola bilər ki? Bəli, vaxt tamamdır. Ən az hal olan komandadan başlayacaq. Beyazım komandasından alacaq birinci cavabı. Buyurun. Qadınlar yorğun olanda nə etmək istəmir? Duşa girmək istəmir. Hamam qəbul eləmək istəmir. Ən çox deyilən olsaydı nə edərdiniz? Ev yığışdırmaq. Ev yığışdırmaq istəmir. Bəs sizdən? Ev yığışdırmaq istəmir. Yəni, ev işlərini görmək istəmir. Evi yığışdırmaq istəmir. Bəli. Çinmək istəmir. Hı? Əvət. Cavabları reklamlardan sonra eşləyəcəyik. Sopsan boyaları yenə bir yeniliyə ilk imzasını attı. Belə ki, Sopsan rəngləndirmə sistemi ilə siz vaxtınıza qənaət edərək 20 deyil, 10 deyil, cəmi 5 dəqiqəyə istədiyiniz rəngi kataloqdan seçirsiniz. Kompüter vasitəsilə elə yerində, mağazadan ayrılmadan cəmi 5 dəqiqəyə əldə edirsiniz. Ən əsası da odur ki, rəngli boyaların bir çoxunu siz ağ rəng qiymətlə əldə edəcəksiniz. Sopsan, dünya boyandıqca gözəldir. Offsite mağazalar şəbəkəsindən siz bütün növ məktəb və ofis ləvazimatlarını əldə edə bilərsiniz. Offsite mağazalar şəbəkəsində sizə təqdim olunan ekoloji təmiz, Oyal markalı məktəb ləvazimatlarını uşaqlar hər zaman sevə-sevə istifadə edir. Asis markalı ofis ləvazimatları isə müasir ofislərin olmazsa olmazıdır. Əziz xanımlar, Offsite mağazalar şəbəkəsi sizləri də unutmayıb. Burada siz Quix elektrik avadanlıqlarını, Frauzen, Alman markalı mətbəx əşyalarını, həmçinin sil-sil təmizlik məhsullarını da əldə edə bilərsiniz. 3w.offsite.com saytından onlayn sifarişlərinizi verə bilərsiniz. Offsite mağazaları şəhərimizin müxtəlif yerlərində var. Ekranda gördüyünüz ünvanlara müraciət edin, məhsullarımızdan əldə edin. Davam edirik əziz tamaşaçılarımız, Sopsan boyalarının baş sponsorluğu ilə təbii ki. Hə, indi axtarıq cavablarımızı. Sevinç xanım, komanda ilə çox mübahisə etdiniz. Nəsə dedilər, siz qəbul etmədiniz. Mən gördüm, nəsə mübahisə etdi ki, bəlkə nə, eşitdim, onları da eşitdim. Sevinç xanım öz dediyinin üzərində durdu, kapitan öz cavabının üzərində durdu və dedi ki, çinmək istəmir, yəni qadın nə etmək istəmir, çinmək istəmir, yorulanda. Siz dediniz ki, evi yığışdırmaq istəmir. Aha. Maraqlıdır mənə, verdiyiniz cavabları hansı sıralarda görürsünüz? Üçdə, mən ən axırda. Altıda. Üçdə. Sizdən fikirləşdiniz, mən fikirləşdiyim, məncə 2-də olmalıdır. 2-də olmalıdır. Bəli. Gəlin, ən populyar cavabı açaq, qoy tam görsünlər vəziyyəti. Ən populyar cavabı açaq birinci qananı. Görək, onun xalı nə qədərdir? 22 deyil. 32 xalı var.
Gəlin 5-ci xananı açsa onun halına baxın. Birdən olmasa nə edəcək? Salona. Özünə əl gəzdirməmək. Allahın salona getməkdən yəni. Bəli. Amma kafedəsə qulaşmadı. Bəli, müşfiqət. Mən nə edim onu? Bəzənmə. 111 xal. Bəzənməyinə daxil. Çox yəni. Getdi. Gəlin 4-ü açaq. Sonun canım. Belə olmaz. Ha. Ona getmək istəmirəm. Ya, ən məşhur cavablardan biri, mən deyərdim. Amma azların sırasındadır. Qonağa getmək istəmir. Yoldaşı gəlir evə ki, gedə bu günləri baldızım qonağa çağırıb. Yorğunu getmək istəmir. Və yaxud da qaynanam deyəndə. Mən baxmayacağam. Gəlin! Üçü də açaq. Açaq üçü. Çalarla məşhur olmaq. Fırırlar, sındırırlar uşaqlar da. Ada bəsdir da. Yorğun deyə hamama. Birinci. Hansındadır sizcə? Sizin cavab. 2-də. 2-də də 6-dadır. 2-də. 2-də. 2. 2. Sizdə neçədədir? 6-da. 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 Hey, hey, hey. Kişinin sözü bir olar. Açar altını. Mən 5 demişdim hətta. Açar altını. Olsa 5-də ya. 2-də. 2-də. Bəlkə ola bilər. Orada olmasa biz 6 açılsın. Təbii ki, nəzərə alaq ki, bu ən az deyiləndir. Bəli, yorğunçuluqdan heç kimlə söhbət eləmək istəmir. 203-ə baxır. Danışmaq istəmir. 203-ə baxır. Və 203 hal idi bu. 203 halı qazana bilərdiniz. Gəlin, ikini də açaq, yekunlaşdıraq. Bəli, üçüncü mərhələmiz də başa çatdı. Üçüncü mərhələnin qalibləri intellektual komandası oldu. Bəli, bu da o deməkdir ki, oyunun da qalibi hal hesabına görə intellektual komandadır. Biz Beyazım komandasını yola salacaq, sonda final oyunumuz var, final oyununu oynayacaq intellektual komandası ilə. Onu deyim ki, nəzərinizə çatdırım ki, siz 288 haldan əlavə ona uyğun hədiyələrinizi götürəcəksiniz. Ondan əlavə final mərhələsində, oyununda siz 200 hal toplamalısınız ki, yeni il öncəsi finalçıların görüşünə vəsiqə qazanasınız. İndi onu da birazdan biləcəyik. Mən bu gözəl xanımları və əziz qardaşlarımızı yola salıram. Getmir. Ağlama. Bəli, Beyazım komandasını yola saldıq. İndi buyurun hədiyələri seçin, sonra final oyununu oynayacaq. Elektrikli Üzqırxan. Elektrikli Üzqırxan. Bəli. Elektrikli Üzqırxan. Buyurun. Elektrikli çaydan. Elektrikli çaydan. Buyurun. Elektrikli çaydan. İki halını satmır. Ya iki halını satmır, olmaz. Yaxşı. Elektrikli bir dənə də çaydan. Thank you.
Çəkil final oyununa. Sizdən iki hazır cavab buyuracaq yanıma gözləyirəm. Kim oynayacaq final oyunu gəlsin. Birincidən başlayacaq, birinci yola salacaq, fərq etməz. Yəni sizdən də başlayacaq, sizdən də başla bilərik, sizdən də. Məsələn, yeganə xanımdan başlasaq, siz yola salacaq, biraz gedib çölü bayırı gəzəcəksiniz, hava alacaqsınız. O zaman mən sizə 5 sual verəcəm və 5 cavab alacağım 20 saniyə ərzində. Sonra monitora baxacaq, görəcəyik ki, bu cavablar sizə nə qədər xal qazandırdı. Ondan sonra keçəcəksiniz dostlarınızın yanına, mən nicatı dəvət edəcəm, həmin eyni 5 sualı sizə verəcəm 25 saniyə ərzində. 5 saniyə ona görə artıq verəcəyik ki, üst-üstə düşəndə dəyişmək imkanınız olsun. İndi kimdən başlayırıq? Yeganədən yox səndən? Necə? Səndən? Onda yeganə, səni yola salaq buyur. Nicat, 20 saniyə vaxtım var. 20 saniyə ərzində sualları cavablandırmağın lazımdır. Onu da sənin nəzərinə çatdırım ki, verəcəyim suallar səndən öncə şəhərdə, yəni sorğu zamanı insanlara verilib. Toyda bəylə gəlin nədən narazı ola bilər? Yeməklərdən. Adında R hərfi olan ay deyin. Tez. Noyabr. Hansı heyvanın yumuşaq oyuncağı var? Heyvan. Ayı. Tez. Ayı. Nəyin düyməsini basırsınız? Liftin. Meyvəsi olmayan ağac növü? Söyüd ağacı. Amma təəssüf olsun ki, vaxt bitmişdi. 4. 4 suala cavab verdin. Buyur, buyur gəl bir yerdə izləyək. Gəl. Toyda bəy gəlin nədən narazı qala bilər? Yeməklərdən. Yeməklərdən. Baxa görə deyənlər olubmu, yeməklərdən narazı qala bilər? Neçə nəfər deyib? Neçə nəfər? Məsələn, sən desəydin ki, müğənnidən, nə bilim, tamadadan, qonaqlardan daha çox hal qazanardın, amma yeməklərdən biraz az. Adında R hərfi olan ay deyin. Noyabr. Noyabr. Baha görə neçə nəfər deyib noyabr? 18 nəfər. Hansı heyvanın yumuşaq oyuncağı var? Ayı. Ayının. Ayının. Bəli. Görək deyənlər olub mu ayının yumuşaq oyuncağı var? Bəli, ayının. Ayının deyiblər. Nəyin düyməsini basırsınız? Liftin. Liftin düyməsini. Görək deyənlər var mı liftin düyməsini basırlar? Liftin düyməsini basıblar. 15 nəfər, bəli, deyənlər var. Meyvəsi olmayan ağac, bunda çatdıra bilməmişdi, deyə bilməmişdi, vaxt çatmamışdı. 70, 130 qaldı bundan sonra da yığmaq lazım ki, qəsidəni əldə edə bilər. Görək, bizim yeganə xanım menecer. Yola salın sən dostların yanına, buyur. Yenə də, yenə də 3 qaldı ikinci iştirakçının üzərinə. Görə indi ikinci iştirakçımız Yeganə xanım nə edəcək? Yeganə xanım dəvət edək. Yeganə xanım, 25 saniyəniz var. Yəni bu 5 sual üçün normal bir vaxtdır. Çalışın səmərəli istifadə edin bu 25 saniyədən. Çünki dostunuz biraz nəsə çatdıra bilmədi. Yükün çoxunu sizin üzərinizdə saxlayıb. Görün, nə edirsiniz? Toyda bəylə gəlin nədən narazı ola bilər? Tez. Qonaqların pul az yazılmasından. Adında R hərfi olan ay deyin. Ay. Bir Aprel. Ay. Aprel. Hansı heyvanın yumuşaq oyuncağı var? Dovşan. Nəyin düyməsini basırsınız? Maşının. Meyvəsi olmayan ağac? Şam ağacı. Suallarını, cavablarını verdi. Amma görək, ümumilikdə bu 200 xal düzəldi mi, yoxsa düzəlmədi?
Yeganə xanım, toyda bəy gəlin nədən narazı ola bilər? Pul az yazılıb qonaqlar ona. Qonaqlar pul az yazırlar. Baxa görə bu cavab var yoxsa yoxdur? Qonaqlar pul az yazıblar. Görə var belə bir cavab. Yoxdur. Sadəcə siz qonaqlardan desəydiniz, pul az yazıblar filan bəs məkan daha yaxşı olardı məncə. Mühəndislərdən desəydiniz, gəlin makyajından desəydiniz. Yəni burada bir görürsə bəy gəlin nədən narazı ola bilər? Elə ancaq toyun içərisində baş verənlərdən yox. Yəni öz üzünün makyajından da narazı ola bilər. Adında R hərfi olan bir ay deyin. Aprel. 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 Görək, aprel deyənlər olub yoxsa olmayıb? Olmayıb. İşsiz olanları sizə deyim. Sorğuda. Yanvar, mart, ondan sonra birbaşa deyilib, ən çox deyilən noyabr, sentyabr, dekabr, oktyabr. Apreldə R olsa da aprel bu siyahıya düşməyib, təəssüf olsun. Hansı heyvanın yumuşaq oyuncağı var? Dovşanın. Dovşanın, görə dovşanın var oyuncağı. Bəli, dovşanın ikinci ən populyar cavabıdır dovşan. Məsələn, siz pişin, itin desəydiniz daha az olacaqdı xalınız. Ən populyarı da dostunuz asmışdı. Ayı. Nəyin düyməsini basırsınız? Maşın. Maşının düyməsini. Maşının düyməsini basıram, görək var. Deyən yoxdur. Çünki deyənlər nə deyiblər? Uzaqdan idarə etmənin, yəni düyməsini basırıq, telefonun, qapı zənginin, liftin, kompüterin, məsələn üçün paltar yuyan maşın. Meyvəsi olmayan ağac növü. Şam ağacı demişdim. Şam ağacı. Şam ağacı, görək neçə nə var deyib şam ağacı. Həyəcanlı musiqi veririk sorumuz. Bu dəqiqə mən də qorxuram. Arda gizləndiyimi, bilmirəm arda gizlənim. Otçu üç nəfər. Amma təəssüf olsun ki, təəssüf olsun ki, vəsiqə qazanmaq üçün bu bəs eləmədi. Buyurun. Yenə də sizi təbrik edirəm. Sponsorumuzdan hədiyə qazandınız. Çox sağ olun. Amma finala vəsiqə qazana bilmədiniz. Can sağ olun. Canı sağ olsun deyirik. Belə əziz tamaşaçılar, bu günümüz də belə yekunlaşdı. Bu günün qalibləri də məhz intellektual komandası oldu. Artıq finala doğru gedirik. Amma əziz dost, sən hələ də fikirləşirsən. Hələ də fikirləşirsən. Bu gün sabah finaldir. Daha qeydiyyat filan deyənəcək. Amma deyim ki, hələ də şansın var. Biraz şansın var. Bu şansdan istifadə elə. Yanındakı telefonu əlinə götür. Ekranda gördüyün nömrəyə zəng vur və gəl bizə qoşul. Hər zaman bax bu meydanda sizi gözləyirik, əziz tamaşaçılarımız. Yarışmaq istəyən hər bir insan bizə üst tutub gələ bilər. Sonda yenə də təşəkkürlərim var hər verişdə olduğu kimi. İlk təşəkkürüm yenə də
kimədir? Həmişə bax mənim üzümdə təbəssüm yaradan, mənim üzümü güldürən, hər səhər qaça-qaça getdiyim bir ünvan. Elatus modalar evi! Hər verişdə sevinə-sevinə gedirəm o ünvana. Bilirəm ki, bugün mənə super bir kostyum və yaxud da pencək və yaxud da bir jilet tikiblər. Əlinizə, qolunuza sağlıq, əziz dostlar. Başda Emin qardaşım olmaqla bütün Elastos çalışan heyətə dərin təşəkkürümü bildirəm. Çox sağ olun, var olun. Hər dəfə dediyim kimi, bu dəfə də deyirəm. Siz bir nömrəsiz. İkinci təşəkkürlərim bizim verişimizin fotoqrafı Vüsal qardaşımızadır. Vüsal qardaşımız hər zaman burada iştirakçıların, aparıcıların, tamaşaçıların yəni özlərinin xəbəri olmadan super bir fotolar çəkir. O el arasında deyilən bir şey var ki, eləsək güya xəbərim yoxdur. Bax, onun əsl yaradanı Vüsaldır. Vüsal qardaşıma təşəkkür edəm. Vüsalın çəkdiyi qısa videolara, verişimizdən fotolara baxmaq istəsəniz, o zaman Söz Gəlsin verilişinin Instagram səhifəsində daxil olun, oradan izləyin. Ən sonda ən böyük təşəkkürlər də sponsorlarımıza düşür. Eşq olsun bizim sponsorlarımıza. Söz Gəlsin verilişinin baş sponsoru Sopsan boyalarına və sponsorumuz Offsite mağazalar köbəkəsinə dərin-dərin təşəkkürlər. Çox sağ olun, var olun ki, siz bizi seçdiniz. Bizə dəstək oldunuz. Biz isə görüşərik.